Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. May ayının 17-sində ABŞ prezidentinin Milli Təhlükəsizlik Məsələləri üzrə müşaviri Jake Sullivan Azərbaycan Respublikasının prezidenti İlham Əliyev ilə telefonda danışıb. Azərbaycan prezidentinin mətbuat xidmətinin verdiyi məlumata görə tərəflər arasındakı telefon danışığında iki tərəfli münasibətlər barədə məmnunluq ifadə edilib. Bu münasibətlərin hər iki dövlət və bölgə üçün sülh və təhlükəsizliyin təmin edilməsi baxımından əhəmiyyəti qeyd olunub. Jake Sullivan Azərbaycan və Ermənistan sərhədində yaşanan son gərginliklə bağlı narahatlığını bildirib və bu kimi fikir ayrılıqlarının sülh yolu ilə həll olunmasının vacibliyini vurğulayıb. O, həmçinin beynəlxalq sərhədin demarkasiyası üçün tərəflərin konstruktiv müzakirələrinə ehtiyac duyduğunu vurğulayıb. Jake Sullivan ABŞ-ın bölgədə barışığın əldə olunmasına sadiqliyini də ifadə edib. Prezident İlham Əliyev ABŞ prezidentinin Milli Təhlükəsizlik Məsələləri üzrə müşavirinin Azərbaycan və Ermənistan arasında beynəlxalq sərhədin delimitasiyası üzrə danışıqların başlanmasına ehtiyac olduğu fikri ilə razı olduğunu bildirib və bu prosesin 10 noyabr 2020-ci il üç tərəfli bəyanata uyğun olaraq həyata keçirilməsinin əhəmiyyətini bildirib. Prezident Ermənistanın sərhəd gərginliyi ilə bağlı qeyri-adekvat reaksiyasının və bu məsələni beynəlmiləşdirmək cəhdlərinin bölgədə gərginliyin artmasına gətirib çıxara biləcəyini qeyd edib və bütün mübahisələrin sülh yolu ilə və danışıqlar prosesi çərçivəsində həllinin vacibliyi vurğulayıb. Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsi müdiri Hikmət Hacıyev Brüsseldə Avropa İttifaqının qonşuluq və genişlənmə üzrə komissarı Oliver Varhelyi ilə görüşüb. Bu barədə Oliver Twitter hesabında paylaşım edib. O yazıb ki, görüşdə Avropa İttifaqı ilə Azərbaycan arasında iki tərəfli münasibətlər, Avropa İttifaqının Qarabağa yardımı, COVID-19 pandemiyasından sonraki iqtisadi bərpa tap kəmərinin potensialı müzakirə edilib. Sabah kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının iclası keçiriləcək. İclasda Qaragöllə bağlı məsələlər müzakirə olunacaq. Məsələyə münasibət bildirən politoloq Qabil Hüseynli deyib ki, İrəvanın bir tək məqsədi var. O da Rusiyanın, Qərbin və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının üzvlərinin diqqətini çəkmək və Azərbaycana qarşı beynəlxalq koalisiya yaratmaqdır. Politoloq bildirib ki, Ermənistanın şişirtdiyi kimi hər hansı dövlət sərhədinə müdaxilə yoxdur. Rəsmi Bakı beynəlxalq hüquq çərçivəsində öz qanuni sərhədlərini bərpa edir. Politoloq Qabil Hüseynli eyni zamanda Rusiya Xarici İşlər Naziri Sergey Lavrovun məsələ ilə bağlı səsləndirdiyi fikirlərə də münasibət bildirib. O deyib ki, Lavrov zaten ötən gün sərhəddə baş verən olayla bağlı fikrini açıq-aydın qeyd edib. O deyib ki, sərhəddə heç bir atışma yoxdur və heç bir toqquşma baş verməyib. Sadəcə sərhəd delimitasiya və demokratiya prosesi üzrə danışıqlar gedir. Lavrov eyni zamanda açıq şəkildə bildirdi ki, baş verənlərdən hissləri oyatmaq üçün istifadə etməyə heç bir əsas yoxdur. Bu arada Rusiya Xarici İşlər Nazirliyi Azərbaycan-Ermənistan sərhədində baş verən proseslərlə bağlı bəyanat yayıb. Bəyanatda deyilir ki, insidentlərdən qaçmaq üçün Azərbaycan-Ermənistan sərhədində delimitasiya prosesinin başlaması vacibdir. Rusiya Azərbaycan-Ermənistan sərhədindəki vəziyyəti diqqətlə izləyir, hərbi xətlə və sərhəd xidməti üzrə operativ əməliyyatı dəstəkləyir. Ölkələrimizin hərbi xətti və sərhəd xidməti üzrə əməliyyat əlaqələri dəstəklənir. Rusiya tərəfi gərginliyi azaltmaq üçün Bakı və Yerevanla ən yüksək və ali səviyyədə davamlı təmas saxlayır. Avropa Şurası Parlament Assambleyasının Miqrasiya, Qaçqınlar və Əhali Komitəsinin məruzəçisi Pavol Qavan mayın 19-da Ermənistana səfər edəcək. Səfərin məqsədi Ermənistan-Azərbaycan münaqişəsinin humanitar nəticələrinə dair hesabat hazırlamaqdır. Səfər 4 gün davam edəcək. Bu müddət ərzində Qavan hesabatı üçün Ermənistan və Azərbaycan arasında münaqişənin humanitar nəticələri barədə məlumat toplayacaq.
səfər çərçivəsində Ermənistan parlamentinin sədri münaqişənin humanitar nəticələri ilə məşğul olan müxtəlif nazirliklərin nümayəndələri ilə də görüşlər planlaşdırılır. Pavel Gavan səfəri çərçivəsində erməni əsirlərin və itkin düşən şəxslərin ailə üzvləri, qaçqınlar, dini liderlər və Ermənistan ombudsmanı vətəndaş cəmiyyətinin nümayəndələri ilə də görüşəcək. Aşpa məruzəçisinin eyni məqsədlə yay aylarında Azərbaycana səfər edəcəyi də planlaşdırılır. Bundan sonra o, müvafiq informasiyaları topladıqdan sonra hesabatını payız ayında təqdim edəcək. Azərbaycan ordusunun təlimləri davam edir. Növbəti mərhələdə Müdafiə Nazirinin müavini general-leytinant Kərim Vəliyev, qoşun növlərinin komandanları, birlik komandirləri və müvafiq vəzifəli şəxslərin təlimlərin gedişi barədə maket üzərində məruzələrini dinləyib. Müdafiə Nazirliyindən verilən məlumata görə təlimlərdə antiterror əməliyyatları ilə bağlı qərar, qoşunların döyüş tapşırıqları və qarşılıqlı əlaqədə fəaliyyətlərinin təşkili dəqiqləşdirilib. Məruzələr dinləndikdən sonra ehtiyatların və mərkəzi təbiilikdə olan qoşunların antiterror əməliyyatına bilavasitə hazırlığı, yenidən qruplaşmanın keçirilməsi ilə əlaqədar müvafiq tapşırıqlar verilib. Azərbaycan Respublikası və Qazaxstan Respublikası arasında mədəni əlaqələrin inkişafına verdiyi töhfələrə görə Oja Süleymanov şərəf ordeni ilə təltif edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Artıq bir neçə ildir ki, London Yüksək Məhkəməsində iki azərbaycanlı biznesmen Mübariz Məsimov və Vahid Ələkbərov qarşı-qarşıya gəlir. Buna səbəb 2018-ci ildə Palmali şirkətinin Lukoil şirkətinin törəməsi olan neft treyderi Litasco şirkətinə qarşı 1,9 milyard dollar dəyərində təzminat iddiası qaldırmasıdır. İddiada bildirilir ki, Litasco Lukoil şirkətinin Xəzər dənizində hasil etdiyi neftin daşınmasına dair Palmali ilə bağladığı müqaviləni pozub, nəticə də Palmali böyük zərərə düşüb. Bir neçə gün bundan əvvəl saytlar təzminat məbləğinin 1,9 milyard dollardan 151 milyon dollara inməsi barədə xəbərlər dərc etdi. Lakin məhkəməyə hakimliyi edən David Fox'dan Palmali şirkətinin Litasco-ya qarşı iddia qaldırmaq haqqı olduğu qənaətinə gəlsə də təzminat məbləğinin hədsiz şişirdildiyini bildirdi. Litasco şirkətinin məhkəməyə təqdim etdiyi izahatda deyilir ki, Palmali ildə 700 min ton neftin daşınmasına dair öhdəliklərini yerinə yetirib, amma üçüncü şəxslərdən kirayladığı tankerlərə görə pul ödəməkdə çətinlik çəkib. Şirkət bildirir ki, Palmali Holdingin 2015-ci ildən etibarən 3 il ərzində 1,9 milyard dollar zərərə düşdüyü barədə iddia əsasızdır. Hakim David Fox'ın Palmali Holdingin Litasco əleyhinə irəli sürdüyü dəlillərin yetərsiz olduğu qənaətinə gələrək iddiaçıdan təzminat məbləğinin dəyişdirilməsini istəyib. Əks halda iddianın baxılmadan ərəd ediləcəyini deyib. Türk ekiblər yazır ki, Mübariz Məsimov 500 milyon dolları keçən borclarını ödəmək üçün bütün ümidlərini bu məhkəmə prosesinə bağlamışdı. O, borçlu olduqlarına Lukoil'dan 2 milyard dollar təzminat alaraq bütün borclarını bağlayacağı haqda vədlər vermişdi. İndi məhkəmənin tələb etdiyi təzminat məbləğinin 151 milyon dollara endirilməsi barədə qərarı Palmali şirkətində məyusluq doğurub. Martın 11-də Azərbaycan Respublikasının baş naziri Əli Əsədov 300 min doza Sputnik V dərman vasitəsinin Rusiyadan Azərbaycana idxalı ilə bağlı sərəncam imzalamışdı. May ayının 2-sindən dərman vasitəsi artıq Azərbaycana gətirilib. Bugündən isə Azərbaycanda COVID-19 xəstəliyi əleyhinə Rusiya istehsalı olan Sputnik V peyvəndinin tətbiqinə başlanılıb. Vaksinin istifadəsinə Azadlıq prospekti 112 ünvanında yerləşən Bakı Sağlamlıq Mərkəzində başlanılıb. Yaşı 18-dən yuxarı olan vətəndaşlar peyvəndlənmə prosesində iştirak edə bilərlər. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən buludlu olacaq. Əsasən yağmursuz keçəcək, şimal küləyi əsəcək. Gündüz mülayim cənub küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 15-18, gündüz 25-29 dərəcə isti. Bakıda gecə 16-18, gündüz 26-28 dərəcə isti olacaq. Atmosfer dəyişikliyi normadan aşağı 750
7 mm civə sütunu, nisbi rütubət gecə 70-80, gündüz 40-45% olacaq. Rayonlarda da hava şəraiti əsasən yağmursuz keçəcək, lakin gündüz bəzi şimal və qərb rayonlarında şimşək çaxacaq, qısa müddətli yağış yağacağı gözlənilir. Səhər ayrı-ayrı yerlərdə duman olacaq, mülayim qərb küləyi əsəcək, havanın temperaturu gecə 15-20, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 7-12, gündüz 20-25 dərəcə isti olacaq. Sabah mütəssis insanlar üçün də əlverişli hava şəraiti olacaq. Belə ki, meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.